70-ci illərin əvvəllərində alçızım çox nadir görülən bir problem idi. Ə, son araşdırmalara, 2017-ci ilin statistik nəticələrinə görə dünyada ə, dünyaya gələn hər 89 uşaqdan biriga ausimgeski taşıyır. Və alimlərcə, əgər bu statistika bu sıxlıqla artarsa, hardasa 20 il sonra dünyaya gələn hər uşaqdan biya 65-ə taqşıya bilər. Bu da belə baxdığınızda az faiz deyil. Baş bunu üçün nəyin əməli? Təbii ki, uşaq haqqında maariflənmə çox vacibdir. Autizm doğuşdan gələn, yəni anadan gəlmə olan, eyni zamanda həyat boyu davam edən bir neyrin inkişaf pozuntusudur. E Autizmin dəqiq diaqnozu psixiatrlər tərəfindən qoyulur və 2-3 yaş arası dəqiq diaqnoz qoyulur. Sadəcə e bəzi mütəxəssislərcə, xüsusən də psixiatrlarca daha erkən yaşda, hətta 0-2 yaşda e autizm riskli daşıyan uşaqları müəyyən etmək olur. Hətta belə deyim sizə, dünyada 6 aylıq bir uşağa belə autizmli ki daşıyır, diaqnozu qoyan, yəni autizmli ki daşıyır deyən mütəxəssislər mövcuddur. Autizmin səbəblərinə gəldikdə isə, autizmin səbəbləri təəssüflər olsun ki, elmə hələ də məlum deyil. Aparğan meyinlərlə ayrışdırmalara baxmayaraq, dəqiq bu da autizmin səbəbi deyə bilmərik. Təbii ki, bəzi ehtimallar var. Bu ehtimallara gec yaşdan ata olmaq, elektronika əşyalarla çox münasibət, uşağın çox münasibətli olması, ekoloji çirklənmə və s. Bunlar ehtimal olaraq bilindi, amma heç biri dəqiq olaraq autizmə səbəbidir deyə bilmərik. Belə deyim sizə, 70-ci illərdə, 70-ci illərin əvvəllərində autizm çox nadir görülən bir problem idi. Son araşdırmalara, 2017-ci ilin statistik nəticələrinə görə dünyada dünyaya gələn hər 59 uşaqdan biri autizm riskindədir. Və alimlərcə, əgər bu statistika bu sıxlıqla artarsa, hardasa 20 il sonra dünyaya gələn hər o uşaqlıqdan bi ağizməskə də başlaya bilər. Bu da belə baxdığınızda az faiz deyil. Eee bəs bunun üçün nə etməli? Təbii ki, autizm haqqında maariflənmə Çox vacibdir. Valideynlər, çevrə, mütəxəssislər, hətta pediatrlər, müəllimlər belə autizm haqqında məlumatlanmalıdırlar ki, autizm nədir, e, autizm əlamətləri nələrdir, ona görə müdaxilə yollarına baxılmaq mümkün olsun. Dünya statistikasına görə hardasa dünya əhalisinin 1 faizi nə autizmli insanlar təşkil eləyir. E, amma Azərbaycanda autizm statistikasını müəyyən edən bir təəssüfkar olsun ki, araşdırma mövcud deyik. Autizm əlamətlərini gördükdə isə autizm özünü iki sferada göstərir. Birinci sfera sosial inkişaf sferasıdır, digəri isə problem davranışlar sferası. Sosial inkişaf sferasında bir uşağın sosial ünsiyyətə girməsinə əngəl olan problemlərdir. Bunlara nümunə nəyə verə bilərik? Məsəl üçün adı çağıldığında uşağın adına reaksiya verməməsi ya da çağıldığını hiss eliyir, amma çönüb adına tərəf baxmaması. E, göz kontakti qarşıdakı insanla, valideyni ilə və yaxud da onun universitetə girmək istəyən insana göz kontakti qura bilməməsi, e, istəklərini ifadə edə bilməməsi. Çox kiçik yaşlı uşaqlar istəklərini şərh parmağı ilə göstərirlər. Şərh parmağı yerinə ana atasının əlindən istifadə etməsi. E, i̇fadə dili, yəni danışığa olduğu halda danışıqdan istifadə etməməsi. Yəni bəzi uşaqlar da var ki, ışığı var, sadəcə istəklərini bildirmək üçün danışır. Məsələn, bağçədə nə olubsa gəlib danışmaz, anatasının hal-hazırını tutmaz və s. Bunundan başqa nəyin nümunə verə bilərik? Məsəl üçün xəyali oyunlar oynaya bilməmə, qarşılıqlı oyunlar oynaya bilməmə, həm yaşdaşlarla ünsiyyətə girməmə və bunun kimi bir çox sosial ünsiyyət problemlərinin nümunə gətirə bilərik. Problem ə problem davranışlar sferasına nümunə versək, ə, məsəl üçün barmaq ucunda yərmə, stereotipik hərəkətlər, yəni təkrarlanan hərəkətlər, məsəl üçün arxaya, irəliyə hərəkət etmə, barmaqları, əl barmaqları ilə oynama, saçı ilə oynama və s. vəsaitə. Özünə ya da qarşı tərəfdəki insana zərər vermə, ə, dönən əşyalara baxma, özünün ətrafında fırlanması, yan baxması, ə, eyniliklərdə israr etmə, yəni nə? Məsəl üçün hər dəfə eyni paltarı geyinmə, hər dəfə eyni yoldan yərmə, eyni qidalarla da istifadə etmək. Qida rasionunda bir yemək dəyişdiyində həddən çox böyük problemlər davranışlar çıxartma və hətta kimi nominallara tədoxə əlamətləri nümunə verə bilərir. Autizmə birbaşa müdaxilə edən heç bir dərman preparatı hal-hazırda yoxdur. Təbii ki, həkimlər tərəfindən dərmanlar yazılır bəzən bəzi autizm spektrosuna aid olan uşaqlara. Sadəcə bu dərmanlar autizmə deyil, autizmlə yanaşı yaşanan problemlərə müdaxilə etmək üçün yazılır. Məsələn, bir uşaqda autizmlə bərabər yuxu problemi varsa, ya autizmlə bərabər həddən çox aqressiya varsa, özünə və ya başqasına zərər verici davranışlar varsa, diqqət əksiyyət nə qədər diqqət əksikliyi problemi varsa, bunun kimi problemlərə, yanaşı problemlərə təbii ki, dərman müdaxiləsi olunur. Sadəcə, bir daha vurğulamaq istəyirəm ki, autizmə birbaşa müdaxilə edən, autizmin müalicəsində istifadə olunan heç bir dərman yoxdur. Bəs autizmlə belə də iş Nədir? Autizm ilə, eee, işte, içdə nələrdən istifadə olunur? Təbii ki, xüsusi təlimlə, yəni e, təlim prosesindən. Eee, belədir ki, dünya statistikasına deyək ki, səf erkən müdaxilədə, eee, intensiv təlim, yəni həftədə ortalama 40 saat, minimum 20 saat təlim ilə e, bu uşaqların 40%-nda e, risk altında olan uşaqların 40%-nda tam spektr əlamətləri ortadan qalxa bilər. Bəylərlər dedik ki, e, autizm doğuşdan gəlir və həyat boyu davam edir. Amma indi deyir ki, 40% ehtimalan tam amortdan qalxa bilər. E, sözdə sanki bir təzadlıq var, deyil? Nə üçün? Çünki deyir ki, e, diaqnoz dəqiq olaraq 2 yaş və 3 yaşda qoyulur. Amma onun altındakı yaş qruppasındakı uşaqlar isə bizdə deyir ki, autizm riski daşıyır. Yəni dəqiq olaraq autizm deyil, sadəcə autizmin bəzi əlamətlərini daşıdığı üçün deyir ki, autizm riski daşıyır bu uşaqlara da ortalama həftəlik 40 saat xüsusi təlim keçidikdə bu uşaqların 40%ində ilqisik tamamilə ortdan qalxır. Bu faizdə çox az faiz deyil. Yəni 100 uşağın 40-ı deməkdir. Və 60% uşaqlar da prosesə gedir. Bu uşaqlarda təbii ki, autizm onlarda həyat boyu davam edir. Sadəcə təlim ilə, həftədə ortalama 40% təlim ilə biz bu uşaqlara, yəni mütəxəssislər olaraq bizlər bu uşaqlara autizmlə bərabər cəmiyyət incə inteqrasiya ola bilər, onu öyrədərik. Özünü necə idarə eləyə bilər, ona öyrədərik. Kiçik yaşdadsa bağçaya həmyaşdаqilə birlikdə bağçaya gedə bilməsi, məktəbə gedə bilməsi, iş bacarıqlarına yiyələnməsi, özünə qulluq, funik yaşayış bacarıqlarına yiyələnə bilməsi üçün təhlim protestləri keçigili. Eə, bir çox yanaşmalar var, bir çox təhlim prosedurları və yax da kiyanaşmalar var, terapiya növləri var. Bunlara at terapiyası, delfin terapiyası, art terapiya, yığla e, terapiya, səs terapiyası və s. kimi nümunələr verə bilərik. Sadəcə bunların heç biri elmi əsaslı olduğunu sübut etmir etməmiş terapiya növləridir. Yəni necə? Üç uşaqda təsiri vardır, beş uşaqda təsiri yoxdur. Ona görə də və bunların təsirliliyini ölçən heç bir e, e, elmi əsaslı məqale olmadığı üçün e, bizlər deyirik ki, bunlar elmi əsaslılığı sübut olmamış terapiya növləridir. Bəs e, hansı terapiya növüdür ki, elmi əsaslılığı sübut olunub? Tətbiqi davranış analizinə əsaslanan tədris metodlarıdır. Tətbiqi davranış analizi e, nədir? E, tətbiqi davranış biz bir tədqiqs metodadıq və bu tədqiqs metodadın autism spektr pozitsiyalarına sahib olan uşaqların müsbət davranışlarını artırmağa, mənfi davranışları ya tamamilə ortadan qalxmasına ya da minimuma endirməsinə dəstək olan tədqiqs metodlarıdır. Tətbiqi davranış analiz metodlarına əsaslanan bir neçə tədqiqs metodları saydıq. Onlardan biri də fəaliyyət cədvəlləridir. Avçizm spektrına sahib olan uşaqlar çox vaxt eşidərək, görərək öyrənəndə, yenə onların foto başdakı daha yaxşıdır. Fəaliyyət cədvəlləri də ağçım spektaklusunun soluq uşaqlarının bu belə deyək, xüsusiyyətlərindən istifadə edərək öyrədilən ə, bir tədris metodudur. Buna nümunə versək, məsələn, ə, Bu tədris metodunda şəkillərdən və simvollardan istifadə olunur. Deyək ki, bir uşağa siz diş fırçalama bacarığını öyrətmək istəyirsiniz, deyilmi? E, tipik uşağa e, diş fırçalamanı model olaraq öyrədərsiniz, eynisini edirsiniz və o sizə baxıb eləyə və yaxud da ki siz ona sözlə də deyirsiniz, nə bilim, diş fırçasını al, islat, diş pastasını sür və s. vəsaitlə. E, Spektr sahibi olan uşağa model almaqınız çətindir, çünki sosial inkişaf problemi var dedik, deyilmi? Ona görə də o sizə bax baxmayacaq. Və yaxud da ki sözlə dediyimiz də eşitsəl yaddaşları daha zəif olduğu üçün ə, sizin dediklərinizi ya eşit ya eşitmək istəməyəcəklər ya da başa düşməyəcəklər. O zaman fəaliyyət cədvəllərindən istifadə edə bilərik. Yəni nə? Həmin diş fırçalamanın, diş fırçalama bacarığının alt mərhələlərini, məsəl üçün fırçanı islatma, pastanı sürtmə, ön diş, arxa diş fırçalama, ağız yaxama və sair. Onları şəkil halında, tək-tək şəkildə çəkib və bir cədvəl hazırlayırıq. Və o cədvəli uşaq tək-tək səhifə və səhifə tək, -tək ki beterək disfunksiyona bacarığına yiyələnmiş oluq. Təbii ki, iki formada belədir uşaqlar olur. Birincisi fəaliyyət cədvəlləyin istənilən bacarığa öyrənir, daha sonra isə fəaliyyət cədvəli olmadan da o bacarığa qazanır. Amma bəzən bəzi autizm spektrinə sahib olan uşaqlar ağıq ya da orta ağıq dərəcədə təsirləndikləri üçün spektrdə bu uşaqlar həyat boyu fəlıcətdəvlərini istifadə edərək həmin bacarığı ortaya qoyurlar. Bu fəlıcətdəvlərini əslində biz də özümüz həyatımızda istifadə edirik, deyilmi? qué dəftərlərimiz olur. Səhər bunu eləyəcəm, axşam bunu eləyəcəm və s. və yaxud da ki, hər hansı bir keks hazırlayacaqsa onun alt-balt, eee, nə qatacağıqsa onları yazırıq deyə bilərəm. Daha nə bilim, süd və s. eyni prinsipə əsaslanıb. Sadəcə uşaqlara daha asanlaşdırmaq üçün şəkildən istifadə olunur, amma təbii ki, oxuma-yazmağı olan uşaqlarda şəkil deyil, edəcəyi bacarıqlarını alt e, alt mərhələ mərhələ yazılı halda onlara fəaliyyət cədvəli halında verilir ki, bu uşaqlar ə ed edəcəyi işi mərhələ-mərhələ görüb vətsində. Fərli cədvəlinin bir e, digər müsbət tərəfi nədir? E, spektra sahib olan uşaqlar bir sonrakı addımın nə ol nə olacağını bilmədikləri üçün gərilik gərilik və narahat olurlar. Yəni məsəl üçün tutaq ki, tipik uşaq məktəb vaxtı, ney, müəllim Azərbaycan dili dərsi keçir. Uşaq bilir ki, ardınca Azərbaycan dili dərsin, ardınca dərsi, ardınca riyaziyyat dərsi gələcək, ardınca idmana gedəcək, ardınca musiqi, deyilmi? Amma spektrə sahib olan uşaq, əgər ki, orta həqiqətən dərəcədə spektrə sahibdirsə, bu ardıcıllığı bilmir daha sonra məsələn, hə, riyazət dərsi də bilir ki, riyazət dərsi keçirilir indi ona. Daha sonra nəyin gələcəyini bilmədiyi üçün narahat olur, narahat olduğu üçün problem yoxsa da stresli davranışlar göstərir. Amma bu uşağın gününü biz şəkilli yəda ya yazılı fəaliyyət cədvəli halında uşağa təqdim etdiyimizdə, uşaq bir sonrakı hadisənin, bir sonrakı hadisənin nə olduğunu bildiyi üçün daha rahat olur və inanın ki, fəaliyyət cədvəli istifadə edən uşaqların stresli və ya da problem davranışı Çox böyük faizdə minimuma endi, hətta bəzi uşaqlarda tamamilə ortadan qalxır. Bir sözlə autizm spektr pozuntusuna sahib olan uşaqları əslində biz hər şeyi öyrədə bilərik. Yeter ki düzgün müdaxilə olsun və fərdi yanaşma olsun. Yəni autizm spektr pozuntusuna sahib olan uşaqlar fərqlidirlər. Yəni autizm əslində bir xəstəlik deyil, sadəcə fərqlilikdir. Bu fərqliliği bu uşaqların valideynləri, mütəxəssisləri, qohumaqrabalar və belə də həmçinin ətraf çevrə bunun xəstəlik deyil, sadəcə fərqlilik olduğunu qəbul eləsə həm uşaqlar üçün, həm bizlər üçün həyat daha normal, daha rahat hala gələr. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın imkanından istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin patron icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz.